Dostlar salam. Bugün Haydnın 3 hissəli do major nömrə 35 sonatasını təhlil edirik. Birinci hissədə ekspozisiya. Temp, allegro, con brio, ölçü. 4/4 ölçünün aldabrə vasitəsilə 2/2 ölçüyə dəyişməsi. Dostlar biz bilirik ki, sürətli əsərlərdə 4 vuruş ifaçı üçün saymaq çətin olduğu üçün aldabrə vasitəsilə bu 2 vuruşa indirilir. Birinci motiv xanə xarici punktirlə başlayır və piano dinamikası ilə yuxarı istiqamətdə hərəkət edir. Və ikinci motiv vurgulamaq lazımdır burada. Boşlaq və ikinci motiv si səsi ilə başlayır. Növbəti motivlər birinci ibarə, ikinci və artıq bir cümləmiz var. Birinci cümləmiz yarım kadasla bitir. Prima, quinta melodik vəziyyətdədir. Dominantanın quintası. Və burada forzando dinamikası bir də qeyd etmək lazımdır. Staccatissimo var. Burada müşahidə olunur. Dostlar, əsas mövzu burada bitir. Do majorda başlayır. Baxın, do majorda bitir. Haydnə məxsus burada 3 xanə müşahidə edirik. Si bemol notları var burada və fa majora işarə edir. Amma dostlar, bu 4 xanə əsas mövzunu təsdiq etmək üçündür. Yəni möhür vurur əsas mövzuya və buradan bağlayıcı mövzu başlayır. Buradan sonra bağlayıcı mövzu başlayır. Yəni dostlar, bir şey vurgulamaq istəyirəm. Haydnın üslubuna məxsus bir şeydir bu. Demək, Haydn bir tək mövzuya fokuslanır. Fokuslanmağı sevir. Yəni, o bir kiçik motivi götürür və bütün bölmələri o motivi müxtəlif variasiyalar üzrində qurmağı sevir. Amma bu Mozartda belə deyil. Mozartda adətən Mozart hər hansı bir bölmədə bir-birindən fərqli bir neçə melodik mövzu istifadə etməyi sevir. Baxın, əsər boyu biz bunu müşahidə edəcəyik, bu motivi. Baxın, digər hissələrdə də biz bunu daha sıx görəcəyik. Hətta Haydnın tələbəsi Beethoven də bunu vurğulamışdı. O belə deyir ki, Haydn bir neçə toxumdan bütöv bir meşə yaratmaq qüdrətinə malik olan yeganə bəstəkardır. Yəni bir sözlə, Haydn az materialla çox iş görməyi sevən bəstəkar idi. Bu da Haydnın üslubuna xas bir xüsusiyyət idi.